Salam değerli dostlar, her vaxtınız xeyir olsun. Bugün sizə 11 Mart 2022-ci ilin astroloji prognozlarını söyleyeceğim. Ama prognozlardan öncə bir balaca gileyimi nəzərinizə çatdırmaq istəyirəm ki, bax, hal-hazırda müharibə gedir, hal-hazırda dünyamız narahatdır və mənə çox sayılı suallar verirsiniz ki, tutaq ki, Rusiya və Ukrayna arasında olan müharibə nə vaxt bitəcək, necə olacaq. Amma təəssüf ki, o barədə olan çıxışlarımıza, müsahibələrimə baxmırsınız. Bürcə baxdığınızın heç 10% qədər baxmırsınız. Amma yenə də sual verirsiniz. Küçədə kimlərsə qarşımı kəsir, deyir ki, Sabun Məlimsin kanalı izləyirik, neyini, niyə bu Ukraynadan bir şey demiş, deyirəm, harada deyim, elə kanala baxmırsınız da demək ki. Yalnız bürcü izləməklə, 2-3 cümləlik bürcüləri izləməklə bir nəticəyə vaqif olmaq mümkün deyil. Ona görə xahiş edirəm ki, bax, kanalımız hamımızın kanalıdır, sizin, bizim, hamımızın, biz sizin üçün çalışırıq. Hər gün eyni yemək, yemək o qədər də zövqlü olmadığı kimi. Burada müxtəlif səbkili verilişlər var, mənəvi söhbətlər var, kadr arxası verilişimiz var ki, Azərbaycanın tanınmış ictimai siyasi adamlarını, xadimlərini çağırıb, onları, belə deyək ki, məlumat alırıq onlardan, onların bildiyi bilgiləri, analitik zəkalarını işlətməyini istəyirik ki, siz də məlumat alasınız. Amma təəssüf ki, baxılmır. Yeni bir rubrikamız var, İncə Sənət adında. İki veriş gedib, iki tanınmış sənət adamından müsahibə almışıq. Halbuki o sənətin də gizliliyini bilək ki, o da yenə maariflənməyimizə xidmət eləyir. Niyə bugün kinomuz inkişaf eləməyib, teatrımız o qədər yaxşı səviyyədə deyir, seriallar az qala əksəriyyəti, böyük çoxluğu bərbat gündədir. Onların hamısının sirrlərini açıb sizə çatdırmaq istəyir. Amma baxıram ki, o iki veriş geçsə də heç hərəsinə 1000 nəfər baxmayıb. 188 minli ordumuz var, amma onun heç 1% də, yarım faizi baxıb, belə deyək, bu biraz doğru deyil. Yəni, düzdür, heç bir kanal tələb eləmir, giləylənmir izləyicilərdən, amma gəlirsinizsə, mətbəxə girirsinizsə, gərək hər şeyin dadına baxasınız. Hər halda bizdə pis şeylər olmur. Ancaq əxlaqlı, mərifətli, marifləndirici, insanlarımızın, gənclərimizin gələcək səadətinə yönələn verilişlər olur. Amma hər halda baxmağınız yaxşı olar. Mən say artımına olsa elə Zirəddin Rızayevdə müsahibə almışıq, sensasiyon başlıq qoymuşuq, ham ona baxır. 160 min, 170 min, bəlkə də bu video paylaşanda bəlkə də 200 min baxış olacaq. Amma sensasiyon məsələlərdən başqa, bəs insan həm də izlənməlidir, başqa məsələlərdə baxmalıdır. Əgər siz rəğbət bəsləyirsinizsə kanalımıza, gərək hamısına baxasınız. Hamısını, yəni bir bəyənmə işarəsi qoyasınız. Bəyənməyəndə yenə bəyənməyin. Tənqidi fikirlərinizi yazın, necə ki bəziləri yazır, amma aktiv olaq. Elə oturub gecə yarıya qədər görürəm. Gecə saat 1-in yarısında bürcü qoyuram, görürəm ki, saat 2-yə, 3-ə qədər artıq 2000, 3000 adam baxır. Oturub onu gözləyirlər. Üç cümlelik bürsünən həyatımız dəyişəsi deyir. Gərək biz başqa nəsnələri də öyrənək ki, ondan sonra həyatımızda yeknə səhlik olmasın. Ancaq bürcə ümid edib sıxıntımızın nə vaxt gedəcəyini gözləmək də doğru deyil. Bu bir proqramdır, amma digər verilişlərimiz də var. Çox istərdim baxasız, amma yenə də siz zaman zaman belə deyim, laqeyd qaldıqca mən də bax, bu fikirlərimi deyəcəm. Adamın heyfi gəlir, çox əziyyət çəkirik, çox belə deyim, montajı, başqa şeyləri, amma yenə də görürəm az baxış olur, bu məni biraz mütəssir eləyir. Nəysə, keçək martın 2-ci 10 günlüyünün ilk proqnozuna və arzu eləyirəm ki, nəinki 2-ci 10 günü ümumiyyətlə ayımız bütövlükdə, ilimiz, ömrümüz xoş firavan keçsin, sevgi dolu keçsin. Gəlin görək 11 Martda astroloji mənzərə necədir? Qoç bürcü. Bütün enerjinizi fəaliyyət müstəvisinə yönəldin. Zərrə qədər də olsa tənbəlliyə, başı soyuqluğa yol verməyin. Ötən aydan yarımçıq qalmış mühüm işlərinizi hərəkətə gətirin. Buğa bürcü. İlahi qanunlara zid hərəkətlər etməsəniz, ulduzlar sizi sevindirəcək.
Hətta ola bilər ki, çoxdan arzuladığınız məqamlar da yetişsin. Ürəyinizə yaxın insanlarla əlaqə yaradın. Əkizlər bürcü. İşinizdə və yeni əməkdaşlıq istiqamətində şanslarınız məhdud olacaq. Hətta bunlar baş versə də nəticə uğursuz görünmür. Bu səbəbdən də bacardığınız qədər aktiv olun, ünsiyyəti, fəaliyyət istiqamətində olan gedişatları diqqətlə izləyin. Xərçəng bürcü. Ətrafınızda olan insanların əksəriyyəti fikir və rəylərinizə inanmır. Səmimiyyətinizə şübhə ilə yanaşırlar. Bu münasibəti dəyişmək üçün özünüzü sübut edin. Axşam xoş yeniliklər gözlənilir. Şir bürcü. Ürəyinizdə tanrı sevgisi varsa, cılız insanların atmacalarından qubarlanmayın. Nəzərə alın ki, hər insanın öz xisləti var və hamıda qüsur axtarmağa da çalışmayın. Sülhpərvar olun, yetər. Qız bürcü. Şəxsi büdcənizi artırmaq üçün şanslarınız olacaq. Odur ki, deyilən istiqamətdə aktivləşməli, əlinizdən gələni etməlisiniz. Hər addımda ədalət prinsiplərini, doğruluğu əsas götürməlisiniz. Tərəzi bürcü. Yeni işlərə başlamaq, müqavilələr bağlamaq üçün şanslarınız olacaq. Amma çalışın ki, bütün sövdələşmələri nahardan sonraya saxlayasınız. Lazımsız məsrəflərə isə qətiyyən pul xərcləməyin. Əqrəb bürcü. Fiziki cəhətdən çox yorulduğunuzu nəzərə alan ulduzlar əsas vaxtınızı istirahətə yönəltməyi tövsiyə edir. İqlimin dəyişkənliyi daxili orqanlarınızda neqativ hallar yarada bilər. Səfərə çıxmaq olmaz. Oxatan bürcü. Nə qədər çətin olsa da bu təqvimi təmkinlə başa vurmalısınız. Əks təqdirdə Novruz gününə qədər, yəni martın 20-sinə qədər mühüm planlarınızın reallaşma ehtimalı olmayacaq. İşlərinizdə daha çox məntiqə əsaslanın. Oğlaq bürcü. Mərhəmətli olun ki, ətrafınızdakı insanların rəğbətini qazanasınız. Ümumiyyətlə, bugün ulduzlar müştərək yönümdə daha çox uğur qazanacağınızdan xəbər verir. Axşam isə evə tez getməyə çalışın. Su tökən bürcü. Qəribə də görünsə, ulduzlar bugün daha çox tək başına hərəkət etməli olduğunuzu tövsiyə edir. Əks təqdirdə aldığınız məsləhətlər cəhdlərinizi boşa çıxara bilər. Sevdiklərinizlə mübahisələrə yol verməyin. Balıqlar bürcü. Bütün addımlarınızda mövqeyinizi açıq şəkildə ortaya qoyun. Reallığı nəzərə alın. Sizə şübhə ilə yanaşanların sayı azalmalıdır. Bax, nəzərə alın ki, reallığı sizə şübhə ilə yanaşanların sayı azalsın. Bugün büdcənizi artırmaq üçün işıq ucu gələn bütün cinahlara baş vurmalısınız. Ümidinizi isə heç vaxt itirməyin. Məndən bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.